Salam gözəl ballar, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısınız gözəl ballar. Gözəl ballar, şəkildə görürsünüz Azərbaycan dövlət bayrağı, dövlət gerbi, dövlət himni. Sizcə bunun üçünü birləşdirən ifadə nədir uşaqlar? Bəli, doğru tapdınız uşaqlar, dövlət atributivləri. Gözəl ballar, bugünkü dərsimiz 4-cü sinif Azərbaycan dili dərsliyindən bayrağın və əsgər marşıdır gözəl ballar. Gəlin, İndi keçək mətnimizə. Mətnimizə keçmədən öncə uşaqlar bir şey demək istəyirəm ki, dünyada elə xalqlar, millətlər var ki, öz bayraqları, himləri, gerbləri yoxdur. Çünki onlar öz müstəqil dövlətlərini qurmamışlar. Dövlət atributivlər hər bir xalqın dövlət müstəqilliyinin rəmzidir. Biz Azərbaycanlılar xoşbəxt xalqıq ki, öz müstəqil dövlətimiz var. Bu müstəqilliyi qəhrəman oğul və qızlarımızın uşaqlar qanı bahasına əldə etmişik və onu qorumağa daima hazır olmalıyıq, gözəl balalar. İndi isə gəlin mətnimizə keçək, bayrağın mətni. Azərbaycanın müstəqilliyini dünyanın böyük dövlətləri tanıdı. Biz də nəhayət dünya xalqları içində müstəqil bir dövlət kimi öz layiqli yerimizi tutduq. Bu böyük bayram idi. Mən indiyə kimi atamı belə şən, güləri görməmişdim. O mənə söz verdi ki, istədiyim hədiyyəni alacaq. Mən də bir bayraq almasını xahiş etdim. Atam mənə ay ulduzlu, üç rəngli bir bayraq aldı. Çoxdan bəri belə bir bayraq həvəsində idim. Harda onu görsəm dayanıb baxırdım. Onun küləkdə dalğalanması, ay ulduzu o qədər xoşuma gəlirdi ki, baxmaqla doymurdum. Bayram günlərində evləri, park və bağları, küçələri bəzəyən bayraqlarımızı qəlbimdə fərəh, iftixar hissi doğururdu. Əsgərlər marş sədaları altında addımlayarkən onlara tərəf yürürdüm. Gözlərimdə üç rəngli bayrağımızı arayıb tapırdım. Əsgər dəstəsi uzaqdan gözdən itənə qədər bayrağa baxır, gözümü ondan çəkə bilmirdim. Nəhayət arzuma çatdım. İndi mənim də bayrağım var idi. Tez-tez onu oxşayır, üzümü ay ulduza sürtür, dönə-dönə öpür, onunla danışırdım. Sevgili bayrağım, kaş tez böyüyüb əsgər olaydım. Səni başımın üzərinə qaldırıb şanlı vətənimizi xain düşmənlərdən qoruyaydım. Deyəsən, atam məni bayraqla söhbətimi eşitmişdim. 28 may Respublika günü yetişəndə o mənə əsgər paltarı və oyuncaq silah da aldı. Sevincimin həddi hüdudu yox idi. Tez əsgər paltarımı geyindim. Tüfəngimi çiynimdən aşırdım. Bayrağımı qaldırıb əsl əsgər kimi qışqırdım. Ehey, vətənimin, müstəqilliyimin düşmənləri. Nə qədər ki bu bayraq əlimdədir, heç biriniz vətənimə soxula bilməzsəniz. Sevil Hüseynli gözəl ballar. Görün balaca bir şagirdin, bir oğlun necə vətən sevgisi, necə bayraq sevgisi var. Görürsünüz uşaqlar. Gəlin indi keçək, tapşırıq birə. Gözümü çəkə bilməmək, gözdən itmək ifadələrin mənasını sözlərinə izah et. Gözümü çəkə bilməmək, yəni ondan ayıra bilmirdim. Yəni gözüm ancaq onda qalmışdı. Gözdən itmək, yəni yoxa çıxmaq mənasında. Yəni əsgərlər gözdən itənə kimi, yəni yoxa çıxıb gedənə kimi. Daha sonra çalışma 2. Hekayənin sonunda qəhrəmanın dediyi sözləri necə başa düşürsən? Bayramımızdakı hansı rənglər türkçülüyə, İslam'a işarədir? Gözəl ballar. Hekayənin sonunda qəhrəmanın dediyi söz nədir? Ehey, vətənimin müstəqilliyinin düşmənləri. Bizim düşmənimiz kimdir? Ermənilər. Erməni milləti. O yəni deyir ki, nə qədər ki bu bayraq mənim əlimdədir, heç kim mənim vətənimə soxula bilməz. Yəni mənim kimi vətənin igid övladları daima biz vətənimizin keşiyində hazırıq. Onu qorumağa, canımız bahasına, qanımız bahasına onu qorumağa hazırıq deməkdir. Bayrağımızda isə üç rəng var, bilirsiniz ki, içində də ki, ay ulduz. Göy türkçülüyümüz bildirir. Qırmızı rəng müstəqilliyimizi, yaşıl isə İslam dini olduğunu bildirir. Demək olar ki, bir çox İslam dini olan dövlətlərdə bayrağın ortasında ay ulduz olur. Yaşıl isə İslamı bildirir. Qırmızı rəng nəyi bildirdi? Müstəqilliyimizi, müstəqil bir dövlət olduğumuzu. Uşaqlar, indi isə
Hə, indi isə gözəl balalar, növbəti dərsimiz əsgər marşıdır. Biz dedik ki, dövlət atribülərimiz hansılar oldu? Uşaqlar deməli, himnimiz, gerbimiz, bayrağımız. Bayrağımızdakı üç rənglərdə nəyi bildirdi gözəl balalar? Deməli, göy türkçülüyümüzü, qırmızı, demokratik, müasir bir dövlət olduğumuzu, müstəqil bir dövlət olduğumuzu bildirdi. Yaşlı İslamı bildirdi. Gözəl balalar, əsgər marşını istəyirsə, mən indi istəyirəm sizə dinlədim. Aha, gözəl balalar, buyurun. Hə, gözəl balalar, əsgər marşını dinlədiniz. Gözəl balalar, musiqisi Cavanşir Quliyevin, sözləri Əli Kaminindir. Siz bunu evdə əzbərləyəcəksiniz. Gözəl balalar, gəlin keçək tapşırıqlar. Şeirin hansı misralında vətən və ana anlayışları eyniləşdirilir? Baxın,
Vətən məni yetişdirib bu ellərə yolladı, bu torpağa qurban deyib Allaha ısmarladı. Boş oturma, çalış dedi, xidmət eylə vətənə, südüm sənə halal olmaz, sən başaysan düşmənə. Bax bu misraları görürsünüz, burada vətənlə ana anlayışları eyniləşdirilir. Çalışma 2. Ismarladı sözü şiirdeki mənasına uyğun olanı müəyyəni tapşırdı, dedi, dua etdi. Burada düzgün variant A variantıdır, tapşırdı. Ismarladı, yəni Allaha tapşırdı. Tapşırıq 3. Şeirin ikinci bəndində son 4 misrasını düzgün söz sırası ilə bərpa etməklə cümlə şəklində ifadə et. Şeirin ikinci